Avtobus rayonunda da hadisə yerindən qaçan şəxsi saxlamaq polislərin çox vaxtını almayıb, hadisə isə atın hərəkətə gəlməsi nəticəsində baş verib. Qadın arabanın altında qalaraq dünyasını dəyişib. Avtobus rayonunda orta yaşlı qadın qəzbək hadisə nəticəsində dünyasını dəyişib. Rayonun Xatınlı kənd sakini İlham Əhmədov kənd daxili yolda at arabası ilə Qaraxanlı kənd sakini Zöhrə Niftəliyevanı qonşuluqda yerləşən fermaya aparılmış. Qadın arabadan düşmək istəyərkən at hərəkətə başlayıb. Nəticədə ayağı təkərə ilişən Zöhrə Niftəliyeva arabanın altına yıxılıb. Qadın öldüyünü görən İlham Əhmədov isə hadisə yerindən qaçıb. Maşın gəlirmiş, kamaz imiş, başqa maşın imiş, at yıxıb, at yerizir. Yerden bir kalkar şirip bu da aranmıyor. Mütasirler bakır edilir ki bu ne olur bu? Atar bir yaşına ya hükümete bildirmelisin. Medya yolun ortasına qoyub qaçan İlham Əhmədov Tovuz rayon polis şöbəsinə əməliyyatçılar tərəfindən saxlanılıb.